UEFA prezidenti Alexander Čeferin ulduz futbolçuları tənqid edib. Qurum rəhbəri təqvimdə maç sayının çox olması ilə bağlı şikayətlərə sərt cavab verib. Čeferin şikayətlərin daha çox ən yüksək məvacib alan futbolçulardan və heyətində 25 oyunçusu olan məşqçilərdən gəldiyini deyib. UEFA prezidentinin sözlərinə görə kiçik klublar bu məsələ ilə bağlı heç bir narazılıq bildirmirlər. Xatırladaq ki, bir müddət əvvəl bəzi məşhur futbolçular mövsüm ərzində oyunların sayının çox olmasından giləylənibilər. Onlar bunun ciddi zədələrə gətirib çıxaracağını vurğulayıblar. Maraqlıdır ki, təqvimlə bağlı şikayətlənən bir çox futbolçu tezliklə zədələnərək uzun müddətli sıradan çıxıb. Xəsarət alan oyunçuların arasında Rodri, Dani Carvajal, Son Heung-min, Kevin De Bruyne və Alisson xüsusilə diqqət çəkir.